Azərbaycanın daha bir boksçusu erməni rəqibini məğlub etdi. Sərxan Əliyev İtaliyanın Busto Arezzo şəhərində 1-ci Dünya Olimpiya Təsnifat turnirində 3-cü döyüşünü keçirib. Unikal xəbər verir ki, 71 kilogram çəkidə qüvvəsini sınayan dünya çempionatının mükafatçısı 8-1 finalda Ermənistanlı Gurgen Madoyanı sınağa çəkib. Döyüş Əliyevin qələbəsi ilə yekunlaşıb. Boksçumuz 3-2 hesabı ilə qalib gəlib.